bir şey soracağım. Ben yani ben diyeyim ne? Dört mezhebin hastası ayakkabıyla namaz mı hakkında mesela var? Ayakkabıyla namaz kılmak, ayakkabıyla namaz kılmak sünnet. Ayakkabıyla namaz kılmak sünnetdir. Necə ayakkabıyla namaz kılmak sünnetdir? Böyle yok ki, məscidə ayakkabıyla girib namaz kılmak yok. Yani ayakkabıyla namaz kılmak imkanı olduğu halda, sənin ayakkabıyla namaz kılmağın özü sünnetdir. Necə ki, İmam Müslim, yani Buxari və Müslim, İmam Müslim özü deyir ki, ayakkabıyla namaz kılmak mənə çətin olduğu halda, yani biz belə adətən bilirik ki, yani ayakkabıyla namaz kılmak asan yoksa çətin. Çətindir. Çünkü insan rahat otura bilmir, düzdür mü? Rahat otura bilmirsən, rahat hərəkət edir. Təbii ki, ayaq yalın daha rahatdır. Və İmam Müslim də bunu deyir. Deyir, ayakkabıyla namaz kılmak mənə çətin gəldiyi halda, buna şərait olan yerdə ayakkabıyla bilə-bilə namaz qılırdım və məqsəd də insanlara Allah arasının sünnətini öyrətməkdir və göstərmək. Bir şey edin, məhbus, bəs onda ayakkabıyla bütün gün küçəli gəlirsən? Çünki, bəli, çünki, bəli, çünki ayakkabının çikilənən əsas tərəfi nədir? 6. Sən ayakkabını gəzirsən və torpaq onun altını təmizləyir. Aydındır necə? Hətta fərz eləsək ki, o necəsə bulaşıb, torpaq onun altını təmizləyir, yer onun altını təmizləyir. Şəriətdə hökm budur. Hətta sual çıxsa ki, ayaqqabını qaldırıb altına baxmağıza da ehtiyac var, ehtiyac yoxdur. Çünki şəriətin qoyduğu qayda budur ki, sən gəzirsənsə ona, həmin ayaqqabıyla, torpaq eyni ilə su kimi yəni, təmizləyici hökmdədir. Məsələn, dəstəmaz olmur, təyəmmüm alırsan. Və məsələn, hədisdə gəlib Səhih Müslimdə it bir qaba, təmiz bir qab qoymuşsan, vedrə qoymuşsan, həyətdə təmiz qabdır, onun suyundan daimə içmək üçün ya paltarı istifadə edirsən. Bir it gəlib o sudan içsə, artıq sən məcbursan ki, o suyu boşaldasan və qabı təmizləyəsən. Və hədisdə gəlib ki, birincisi torpaq olmaq şərti ilə 7 dəfə qabı yuyur. Və hədisdə gəlib birinci nə? Mütləq birincinin torpağına sürtməlisən. Aydındır. Bu deməkdir ki, yəni, torpaq yəni, təmizləyicidir və həmçinin kişilər üçün də, məsələn, hətta qadınlar üçün sahabələrdən biri gəlib soruşanda Peyğəmbər sallallahu aleyhi və səlləmdən ki, sahabələrin, o sahabə qadınların, yəni, paltarları uzun olanda o yerə dəyir axı. Gəlib Allah arasından soruşanda onu, Peyğəmbər sallallahu aleyhi və səlləm dedi ki, torpaq onun təmizləyicisidir. Hətta qadının paltarı birdən, təbii ki, paltar uzundursa, birdən yerə dəysə, o araşdırmır ki, birdən nəcis dəyər. Hədisdə gəlib ki, torpaq onun təmizləyicisidir. Bir dənə nə istisnadır, nə istisna ola bilər? Ola bilər, insan məsələn, doğrudan ayaq yolundan indi çıxdı. Hə? Məsələn, cənazə namazıdır. Cənazə namazı da adətən məscidin çölündə qılınır. Birdən indi taharətdən çıxdı, bir dənə dəstəmaz aldı, eşitdi ki, cənazə namazıdır. Ayaqqabı ilə duracaq da, hə, cənazə namazına. Və adi namaz tutaq ki, o halda istəsə ayaqlarını yerə sürtə bilər. Amma təbii, adi halda sürtmür. Və ayağını qaldırıb belə araşdırmır da ki, birdən yolda gəzərkən ayağıma bir ayaqqabı nəcis, bir qaldırım, baxım nə var, nə yox. Belə şey yoxdur şəriətdə. Çünki şəriət asanlıqdır. Necə ki, Allah subhanət, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, asanlaşdırın, çətinləşdirməyin. Aydındır. Şəriət asanlığı əmr edib də bizə, çətinləşdirməyib. Amma bu dediyim hal istisna. Çıxmırsan ayaq yolundan, o təbiidir ki, artıq bulanır. O halda istəsən, ayaqqabının altını onda şey edirsən. Hə, o halda ayaqqabının altını belə sürtürsən yerə və namaza durursan. Orada nə zərurət var ki, məsələn, ayağını soyunub durmaqdan nə fərq? Ümumiyyətlə, Peyğəmbər sallallahu aleyhi ve sellem, əslində ümumiyyətlə, ayaqqabı ilə namaz qılmağı, bunun qadağan olması yahudilərdə idi. Onlar da bunu nədən götürmüşdülər? Musa aleyhisselam Tur Sina dağına gedəndə Allah subhanahu ona əmr edir axı. Taha surəsində fəxlə nə'leyk innəkə bilvadil müqaddəsi tuva. Nə'leyinlərini, çarıqlar və ayaqqabılar bu çıxar
Çünki sən müqəddəs Tur Sina dağındasan. Və Musa aleyhissalam həmən çıxar ayaqqablarını. Və bu yahudilərdə bunu qayda kimi götürürlər və onlar ayaqqabı ilə namaz qılmağı haram görürdülər. Və Peyğəmbər sallallahu aleyhi ve sellem də bunun tam əksinə həm bənzəməmək üçün, həm də bunun tam əksinə məsələn, hətta bir dəfə Allah Rasulu əsabi ilə namaz qılanda hamısı ayaqqabıda idi. Hamısı. Ayaqqabısız biri yox idi. Allah Rasulunda. Allah Rasul namaz qılanda namaz əsnasında bir yaxşı məsələyə yəni qayıdır o namazda hərəkət eləmək. Namaz əsnasında ayaqqablarını çıxarır. Namaz qıla-qıla. Və sahabələr görürlər bunu. Və bütün sahabələr Peyğəmbər sallallahu aleyhi və səlləmə tabi olmaq yönündən namaz qıla-qıla, namaz içində hamı ayaqqabını çıxarır. Və namazdan sonra Allah Rasulu görür, namazdan sonra salam verib arxaya çevriləndə, görür ki, hamı ayaqqabısını çıxarır. Və səbəbi soruşur, deyirlər ki, ya Rasulullah, sən çıxartdın, biz də sənə tabi olub çıxartdıq. Allah Rasulu bunu onları qadağan edir ki, gələk çıxartmazsınız. Və deyir ki, çünki deyir, Cəbrail gəldi, mən namazda olarkən mənə xəbər verdi ki, ayaqqabının içində nəcis var idi və mən məcbur oldum, çıxartdım. Və bütün sahabilər ayaqqabı ilə namaz qılır. Ayaqqabı ilə namaz qılmaq sünnədir. Bəli, yəni ona şərait varsa, yəni namaz qılmağa, cənazə və ya çöldəsən, məsciddə, belə imkan varsa problem yoxdur. Bəlkə məscid, yəni onların səcdə elədiyi torpaq mı olub, yoxsa yerdə həsir mi olub? Torpaq da olub, həsir də olub, sonra... Çünki həsir nə? Mən xalçana ayıracam. Çünki həsir qamışdan toxunandır. Pambıqdan, yundan olan şey də olub. Bəli. Yəni, yerə örtü sərdir. Bəli, bəli. Yəni, onların üstündə də ayaqqabı ilə. Necə? Onların da üstündə ayaqqabı ilə. Yox, Peyğəmbər, sən məscidimi sual versən, ümumiyyətlə Allah Rasul, yəni, məscid, yəni məscidin döşəməsini soruşursan, yoxsa döşəmə, məscidin döşəməsi balaca daşlar idi, çınqıl daşları. Balaca daşlardır, məscid ondan idi. Amma bəzi hallarda sahabələr, mən elə bildiyim ümumiyyətlikdə deyirsən ki, namaz qılanda nəyin üstündə namaz qılırdılar? Evdə və ya qıraq yerdə. Yəni, hədislərdə gəlib adi yer üzərində qılıblar, həsir üzərində qılıblar. Sahabələr, məsələn, bir hədisdə gəlir ki, isti olanda, çünki məscidin tavanı bu şeylər idi, xurma lifləri idi. Və tam örtülməmişdi, yəni, yağış yağanda da damırdı. Və bəzən günəş şüaları elə düşürdü ki, o həmin daşları qızdırırdı. Və sahabələr namaz qıla bilməyəndə onun üstündə, hətta hədislərdə gəlib ki, əbalarını çıxarıb sərib qılırdılar. Problem yox. Bir söz niyə görə sual verdim? Orada bir hədis var, bədəvi gəlir, məscidə şeylir, ehtiyacını gedərir. Bəli. Yox, məscidin bəli, qum idi, yəni cıngıl daşları idi. Məsciddə belə xalça zad olmuyub. Ona görə deyirəm də, yəni o zəminin üzərində ayaqqabı ilə gedməkdə Peyğəmbərimiz heç nə deyir ki, onu sol üzərində deyir, heç eləməyin heç nə, üstünə torpaq tökün deyirsə, yoxsa torpaq təmizləyir. Belə bir şey. Bir şey soruşur. Bədəvi sahibi olur, bilmir məscid nədir, qıraqdan gələn olur, ərəb. Gir məsciddə bir qırağa çəkilib, üzrəsən böhl edir, kiçik çölə çıxır. Və sahabilər istəyirlər, üstündən cümmaq və Peyğəmbər sallallahu aleyhi ve sellem qoymur. Deyir ki, qoy işini bitirsin. Ondan sonra çağırır onun yanına və başına salır ki, bura məsciddir, Allah ibadəti olunan yerdir, tərbiyələndirir. Və sonra sahabilər də əmr edir ki, ora bir dənə yekə qovada su döksünlər həmin.